Sən necə var olmaq istəyirsən? Necə? Elə bir dünyanı görməmsən, ideal vəziyyətdə necə var olmaq istəyirsən? Sən nə istəyirsən, necə yaşamaq istəyirsən? Elə bir ki, sən asılısan, bir fəzada qalmışsan, dünya adlı heç şey eşitməmsən hələ, görməmsən. İndi mən sənə sual verirəm, sən insan adlı varlıq, necə yaşamaq istəyirsən? Hansı mühitdə yaşamaq istəyirsən? Kim bu suala fitri olaraq cavab tapa bilsə, düzgün yaşaya bilər, həyatı anlaya bilər. Sənin həyatında hansı xüsusiyyətlər olmasını istəyirsən? Cavab versə, düzgün cavab tapsa, görəcək ki, bütün bu xüsusiyyətlər arzuladıqları dünyada yoxdur, axirətdədir. Qopar dünyadan, get bir fəzada təhlilən. Mən nə istəyirəm sadəcə? Nə dünya var, nə axirət? Heç nə. Mən nə istəyirəm? Mən nə istəyirəm sualına fitri olaraq cavab verməyə başlasa, görəcək ki, dünya adlı yerdə bu istəklər yoxdur, qarşılanmır. İnsan arzularını, təxəyyülünü işə salsa, görəcək ki, arzularına, təxəyyüllərinə axirət cavab verir. Arzuladığı keyfiyyətli bir həyat var, o ancaq axirətdədir. Nə mənəviyyət bəhs aparıram, nə əxlaq bəhs aparıram. İnsan fundamental istəyi, insanın həyatında həyat hansı xüsusiyyətlərə sahib olmalıdır. Bu insan nə dünya görüb, nə axirət görüb, nə din gəlib buna, nə istəyirsən sən həyatdan? Bu suallar var, cavab tap. Bu sualların cavabını araşdıranda görəcəksən ki, sən bütün arzuladığın xüsusiyyətlər dünya həyatında deyil, sən axirət həyatını istəyirsən. Demə, mən yaxşı paltar giyinmək istəyirəm. Sən paltar görməmsən hələ. Demə ki, mən məsələn, gəncliyimdən bəhrələnmək istəyirəm. Cavanlığımı yaxşı keçirdim. Sən cavanlıq, qocalıq dünyaya aid şeylərdir. Sən bir mövcud olaraq necə yaşamaq istəyirsən? Sən desən ki, mən cavanlığımda kef eləmək istəyirəm. Cavanlığımdan maksimum bəhrələnmək istəyirəm. Mən deyəcəm ki, axı, niyə ümumiyyətlə insan həyatında cavanlıq və qocalıq olmalıdır? Niyə? Cavanlıq və qocalıq anlayışlarını hardan çıxartdın? Elə görmüşük də, adamlar cavan olur, gördüyü qoy qırağa. Gördüyün səni çaşdırır. Gördüyü qoy qırağa, sən cavanlıq, qocalıq nədir? Adam da qocalar, adam da qocalıb əldən düşər. Desən, mənim maşınım olsun. Mən sual verəcəm ki, sən ümumiyyətlə niyə bir yerdən başqa yerə hərəkət eləmək üçün nəqliyyət vasitəsinə ehtiyaclı olmalısan? Belə görmüşük də, dünya belə qurulub. Cazibə qüvvəsi var, insan uçub göylə gedə bilmir ki. Gərək bir vasitə olsun, mən də o maşını arzulayıram. Gördüyü qoy kənara əzizim, görməmsən heç nə. Qop dünyadan bir varlıq olaraq, havada asılı olan bir varlıq olaraq necə yaşamaq istəyirsən?